Xoş gördük dəyərli dostlar, hər birinizi. Hər vaxtınız xeyirli olsun. Bugün daha sizə bir dənə A Park yaşayış kompleksində, Bazarsonun binasında, deməli onun üst hissəsində olan 7-ci mərtəbə və mansarı dupleks şəklindədir. Dupleks mənzilimizi çəkib təqdim edirəm. İdeal təmirdir. Yəni. Təmirində söz ola bilməz. Tam əşyaları, sahəsi də nə qədərdir? 200 kvadrat metr. Gəl qardaş, bax belə siz. Gəl bura sanitar qovşağı. Bax bu hissədə sanitar qovşağıdır. Elə sanitar qovşağı elə bir uşaq otağından böyükdür demək olar. Gəl. Bax belə yavaş yavaş bu buran. Gəl qardaş, gəl. Bura koridor hissəsidir. Buradan. Gəl. Bura zaldır. 4 otaqlıdır. Kuxma, mətbəxlə bir yerdə 5 otaqlı. Bir dənə buradan da gəl belə küncdən götür. Dupleksdə yuxarıda da 3 otaqdır. Bəli, gəl. Gəl qardaş, bura mətbəx hissəsidir. Bir dənə özəlliyi nədir? Tam əşyalı satılır. Buradan heç nə götürülmür. Burada da eyvanı da bax, burada var. Bax. Mətbəx, mətbəx stolu, eyvan, 3 dənə kondisioneri, sonra kombi aparatı, zadı, hamısı. Özünüz görürsünüz, mənzərə də Ceylanbatan gölü. Əla bir yerdir. Mənzərəsi də gölə baxır. Super variantdır həqiqətən. Çıxaq yuxarı, gəl qardaş. Burada bir yataq otağı, bax böyüklər üçün. Gir bir dənə belə kuru qoy. Sən yavaş dur, yavaş. Bir yataq otağı. Gəl. Bu ikinci yataq otağıdır. Oradan da yuxarıda bir dənə koridor kimi düzəldilir. Keç oraya yavaş yavaş. Ha. Keç or qabağı da çək asla. Tam əşyalı, televizori, zadı hamısı evdə qalacaq, yataqda. Keç oranı da çək. 3 otaq, 200 kvadrat. Yerləşmə yeri Xırdalan şəhəri AF yaşayış kompleksində düz yolun kənarındakı binadır. Bazarsonun üstündəki bina. 7 mərtəbəli binanın 7-ci və mansarı. Keçin, buranı da sanitar qovşağını da çək. Burada gəl, qardırop hissəsini. Gəl. Burada bir otaq da var. Bir otaq da var, belə trenajör otağı elə. Buranı da gələcəkdə otaq da eləyə bilərsin. Bax, burada onun bir otağıdır. Bu da qardırop yeri. Gəl. Qardaş, gəl bura bax, qardırobu. Bu da onun qardırobudur. Hər bir şey evdə qalır. Qiymət 250 min manata. Qiymətə baxın.